Sağ ol. Razı olsun. Allah yer cennet mekanı versin. Başınız sağ olsun. Allah sabır versin bacım. Allah beni ümit edersin. Canım işe. Allah canım işe yapıyor bize. Yok, ne söylemek Allah sizlerden razı olsun. Herası bak bir cümle yaraladı. Gelirler, sizler sağ olsun oğlum. Biz sizleri unutabilmelik ki. Allah milletimize sabır versin. Allah sabır versin. Bütün şehir ailelerine. Bütün şehir ailelerine. Allah sabır versin. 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 O gündüz birildi evinden ayrılmışsa buyur görüm yaraların ne dedin? Buyur görüm yaraların ne dedin? Ay benim vefalı ana, ay benim garip ana. Ana benim ölümüm, seni yarın günün üstünden kontaldı bilirim. Ana, ben gere gel derdimi senden böleydim, durmadım. Ben gere her derdimi senden böleydim, durmadım. Beş birini burada gördüm. Bakayım o yok hani Ferdi'nin anası durur. Çok şeylere yolculasın. Ama orada yok ya yok. Çünkü orada yolka benzerseydi orada zerziba olan. Yani burada 21 tane şehidimizin 40'ı çıkmıyor Ferdi. 21 tane babalarımızın hele 40 merasını değil. Adamım, hakkın, adaletin yanında olmaz. Sen bir şey şura Allah'a bu güne kadar dolmuş. Vallahi bazı içtimai birlikler görsen, bazı insanlar görsen ki yani dediğin afra çıkacaktır. Anaların yanında olabilmez. Anaların yanında olma bizim borcumuzdur kurban olalım. Oğlum, güzel şerefli oğullarımız lazımdır. Şükürler ki sizler var. Allah kömür. Bize bu devleti, bu milleti sevmek lazımdır. Kiminse oyununa gelmemeliyiz. Sizin aldığınız toprakları bizler de saklamalıyız. Allah razı olsun. Yani, ana, yok onu demek istemiyor biz. Yani o bazı cemiyetler var ki özünü reklam etmek için şehit anasına parı bir tane diplom verir, özünü reklam edin. Gelsin buraya, şehit anasının yanında burada özünü görsün. Niye özünü reklam edemezsin? Gelsin burada şehit anası. Bugün 31 dekabrda hemrellik gününde hemrel olmak lazım. Şehit anasının yanında olmak lazım. Niye olmalılar? Olabilirler. Çünkü onların gayreti sağ. Allah şehitlerimize rahmet eylesin. Ben biz de azı arzını gördüm. Burada benim bir kitabım var idi. Şehitlerimize rahmet eylesin. Orada bir benim bir kitabım var ya onu verim. Ben hakikaten buradan geldim. Bura. Ben bayramda şehit anılardım. Şehitlerimize rahmet eylesin. Şehit
ziyareti mənim bilsəm İmam Hüseyn ilə bir gedir, başqaları ziyarətə gedir. Mən gəlib şəhidlərimizi müraciət elə bir mən o dünyada cənnətdik. Allah hər bir şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət məkanı olsun. Qazi qardaşlarımızın hər birinə can sağlığı. Biz acını, ağını biz qazilərdən gördük də, həqiqətən də mənim qardaşım da o ağını, acını qazilərdən var. Necə hərəsi Allah hamısına can sağlığı versin. Və qazilərimizə şəfa deyirəm, şəhidlərimizin də yer cənnət məkanı olsun, ailələrinə də baş sağlığı verirəm. Hər bir insan fərqi yoxdur, məmuruna tutmuş, balacasından kiçiyinə kimi şəhid anılarının yanında olmalıydı. Gəlib burada, hayf ki, millətimizi də görürəm ki, azdır burada. Həqiqətən, şəhid anıları burada başqa məmurlar, vəzifələr stipetin qırağındadır. Ən gözəl biri gənc qazilər biri. Allah şəhidəmizə rəhmət eləsin. Hacı Vəliyin rəhbəri ilə. Elələri belə qeyrətli olanların şotuna yaşasınlar. Elə belə qeyrətlər qoy yaşasın. Amma belə onlar nə qədər sarsılırdı belə qeyrət ola bilməz. Yox, yox, qadır yox, sən Allah. Yox, yox, sən Allah yox. Yəni mən sizin kitabın neçə illərdir evində ən yaxşı. Allah razı olsun, elə şey eləmək. Saxlayıram və bu kitabı yazan generalımız var. Çox sağ olsun. Həqiqətən bu kitab biraz burada əlimdən düşüb bayaq üzrlü hesab eləsinlər. Çox istəyirəm ki, bəzi dəyərli oğullarımız var. Onları, yəni həqiqətən bu kitabı çıxardan qardaşımıza da çox sağ olsun. İnşallah. Bu Lələ Təpək Fatihəni heç zaman unutmayaq. İnşallah. Bütöv Azərbaycanlı olur. Yəni, Cənab Prezident də hər zaman deyir ki, şəhid ailələrinin yanında olmaq lazımdır. Keşkə ola biləcəkdir. Cənab Prezidentim demişkən, şəhid ailələrinin yanında olmaq lazımdır, bax belə olmaq lazımdır, yanına gəlmək lazımdır. Amma olan var, əziz qardaşım. Biz hər zaman ana, səhər saat 9-da 8 evimizdən çıxırıq, axşam saat 7-də 8-də. Valla şəhid analar bizi tanıyır, eləsə olur inciyir, bir də görürsən gecə gedirik, gec gedirik. Deyir yana, valla çatdıra bilmirik biz də ziyarət eləmək. Söhbəti yox, 12-13 min qazimiz var, onların 13 mini də qazi adına layiq döyürlər. Mən açığını deyirəm. Gedib hamı 13 min qazi hər zaman gedib şəhid ailələrini ziyarət eləsə, heç bir şəhid anası bizdən inciməz. Ona valla var ya qeyrətli qardaşlarımız var. Onlar da yazıqlar da düşür səhər tezəndən şəhid evlərində, şəhid ailələrinin yanında olmağa çalışırlar. Onlar da çatdıra bilmir. Biz hər zaman sizlərin yanındayız. Allah sizə səbir versin. Amin. Sağ ol. Allah bol səbir versin. Allah rəhmət eləsin. Allah rəhmət. Allah. Bir oğul idi, bir ürək var idi. Allah'ın da olsun. Mən bunu ön içindədir. Tanımışam. Onun qeyrətinə, dəminə söz ola bilmək. Əsli şeydən, Kəlbəcəri. Allah rəhmət eləsin. Allah sizin üçün. Salam qardaşlar. Necəsiniz? Görüşək sizlə də. Salam aleyküm.